Bina üzrə vətəndaşlara 111 mənzil təklif olunur ki, bu mənzillər də 1-2-3 otaqlıdır. Fondun balansında olan satmaq öhdəliyi ilə kirayə yaşayış sahələri Bakı, Sumqayıt şəhəri və Abşeron rayonu üzrə 11 fərqli ünvanda yerləşir. Təklif edilən mənzillər yeni və müasir tikinti materiallarının istifadə olunmaqla yüksək səviyyədə təmir olunub. Mənzillər sakinlərin istirahəti üçün geniş həyət yanı sahəyə malik, əsas infrastruktur obyektlərə yaxın kompleksdə yerləşir. İpoteka və kredit zəmanət fondunun kirayə mexanizmi çərçivəsində vətəndaşlara təklif etdiyi mənzillərin siyahısı bir qədər də genişləndirilib və mənzil fonduna daha iki yeni yaşayış kompleksi daxil edilib. Vətəndaşların nəzərini onda çatdırırıq ki, bu mənzillərin elektron sistem üzərindən seçimi 20 iyul 2022-ci il tarixində aktivləşdiriləcək. Yeni yaşayış sahələrindən biri Bakı şəhəri Xətai rayonunun Nəsrəddin Tusi küçəsində yerləşir. Bu kompleks üzrə vətəndaşlara 2 və 3 otaqlı mənzillər olmaqla ümumilikdə ilkin mərhələdə 100 mənzil təklif olunur və mənzillərin aylıq ödənişləri 616 manatdan başlayır. Şəffaflığın və operativliyin təmin olunması məqsədilə vətəndaşların müraciətləri tam elektronlaşdırılıb. Sənədlər fonda təqdim edildikdən sonra 3 iş günü ərzində müraciətə baxılması, müvafiq qərarın qəbul edilməsi, kirayə müqaviləsinin rəsmiləşdirilməsi və mənzilin vətəndaşa təhvil verilməsi prosesi ilə tamamlanır. Elmin Badov, ASTV Xəbər.